إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له وأشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدا عبده ورسوله صلى الله عليه وعلى آله وأصحابه ومن تبعهم بإحسان إلى يوم الدين أما بعد Deməli, Cibril hədisinin davamını oxuyuruq, qardaşlar, Allahın vəfəqəti ilə. Cəbrail əleyhissəlam buyurur ki, فَأَخْبِرْنِ عَنِ الْإِيمَانِ Mənə iman haqqında xəbər ver. Və Peyğəmbər sallallahu aleyhi ve sellem də buyurur ki, أَنْ تُؤْمِنَ بِاللَّهِ وَمَلَائِكَتِهِ وَكُتُبِهِ وَرُسُلِهِ وَالْيَوْمِ الْآخِرِ وَتُؤْمِنَ بِالْقَدَرِ خَيْرِهِ وَشَرِّهِ İman sənin Allaha, onun mələklərinə, kitablarına, elçilərinə, və axirət gününə, həmçinin qədərin xeyrinə və şərrinə iman etməyindir. Və Şeyx Abdülmuhsin Al-Abbad Hafizəhullah şərhdə buyurur ki, deyir, bu cavab deyir, imanın 6 ərkanı özündə deyir, əhatə edir. Və bu ərkanların, bu dirəklərin birincisi də Allaha imandır. Və imanın əsasıdır. İmanın digər o ərkanları da bu birinci ərkana bağlıdır, Allaha imana bağlıdır yəni. Əgər insan Allaha iman etməsə, artıq o digər ərkanlara da onsuz da iman etmir. Amma Allaha imanla başlayarsa, Allaha iman edərsə, artıq digər ərkanları da onun yanına cəm edir Allahın izniyle. Şeyx buyurur, necə ki bir bina deyir, müəyyən bir təməl üzərində qurulur, eləcə də din, bax bu əsaslar üzərində, iman bu əsaslar üzərində qurulur. İmanın dirəkləridir bunlar. Və necə ki, bir hədisdə də Peyğəmbər sallallahu aleyhi ve sellem mömini xurma ağacına bənzədir. Xurma ağacına. Çünki xurma ağacının kökü çox sağlam olur, möhkəm olur. Və Allaha iman dedikdə, qardaşlar, ən birinci Allahın vahdaniyyətinə iman etməkdir. Allahın təkliyinə iman edirsən və bu Allahın təkliyi, vahdaniyyəti dedikdə də nə nəzərdə tutulur? Yəni Allahın rububiyyətində, uluhiyyətində, əsma və sifətində, ad və sifətlərdə Allahın tək olmasına, Allahın tək olmasına iman etməkdir. Və ad və sifətlərə də gəldikdə Allahın ucalığına, kamilliyinə yaraşar bir şəkildə, özünə layiq bir şəkildə vəsf olunduğu ad və sifətləridir. Bütün naqis sifətlərdən Allah subhanahu wa ta'ala uzaqdır və hər bir cəhətdən kamildir. Onun rububiyyəti, uluhiyyəti və ad və sifətləri. Və rububiyyət dedikdə nə nəzərdə tutulur, qardaşlar? Allahın feillərində tək olması. Bax, rububiyyət dedikdə Allahın feilləri nəzərdə tutulur. Ki onda Allah subhanahu wa ta'ala heç bir şəriki yoxdur. Yaratma, ruziləndirmə, öldürmə, diriltmə və bütün işləri idarə etmə, bütün hamısı Allah subhanahu wa ta'alanın nədir? İdarəsi altındadır. Və bu işdə Allah subhanahu wa ta'ala təkdir. Onun heç bir şəriki yoxdur. Rububiyyət deyəndə bu nəzərə tutulur. Və uluhiyyət dedikdə qulların feilləri nəzərə tutulur. Qulların dua etməsi, ibadət etməsi, qorxması, ümid etməsi, təvəkkül etməsi, yardım diləməsi, qurban kəsməsi, nəzir etməsi və s. digər bu ibadətlər ki var, bunlar da uluhiyyətə aiddir. Yəni, rububiyyət dedikdə Allah subhanahu wa ta'ala yaratması, ruziləndirməsi, idarə etməsi və s. digər Allahın fellərinə aid işlərdə Rəbbimizi neynirik, təkləşdiririk. Onun heç bir şərki yoxdur. Uluhiyyət dedikdə qulların feilləri, qulların feillərində də qullar neynir, Rəbblərini təkləşdirirlər. Dua etməkdə Allahdan başqasına dua etmir. Yalnız Allaha dua edir. İbadət edəndə, nəzir deyəndə, qurban kəsəndə ancaq nədir? Aləmlərin Rəbbi olan Allaha tərəf edir bunları. Yəni, qul öz feillərində Allaha təkləşdirir. Yardım diləməsi və s. Və ad və sifətlərə gəldikdə isə Allah subhanahu wa ta'alanın özü haqqında və Allahın Peyğəmbərinin sallallahu aleyhi və səlləmin Allah haqqında ispat etdiyi, təsdiqlədiyi, xəbər verdiyi adları və sifətləridir. Hansı ki, bu da Allah subhanahu wa ta'alanın öz kəmalına və cəlalına uyğun bir şəkildədir. Yəni, biz dedikdə ki, biz Allahın ad və sifətlərini təsdiq edirik. Necə təsdiq edirik? Allah subhanahu wa ta'ala özü haqqında verdiyi xəbərləri və eləcə də Allahın Rəsulunun Allah haqqında verdiyi xəbərləri təsdiq edirik. Allahın kəmalına və ucalığına layiq bir şəkildə. Heç bir keyfiyyət vermirik, heç bir bənzətmə etmirik, heç bir təhrif etmirik və ya başqa mənalara yozmuruq, nə də inkar etmirik.
Bunları etmədən uca Allahı bütün naqis sifətlərdən Allah subhanahu ve teala'nı uzaqlaşdıraraq Allahı layiq bir şəkildə özünə yaraşar bir şəkildə bu ad və sifətlərlə ispat edirik, təsdiq edirik. Necə ki Allah subhanahu ve teala Şura surəsinin 11-ci ayəsində buyurur ki: "Leysə kəmislihi şeyun və huvəs-səmiul basir." Onun heç bir bənzəri yoxdur. O eşidəndir, görəndir. Bax, birinci tərəfdə Allah subhanahu ve teala onun tayı bərabərinin olmadığını bildirir. Yəni onun heç bir misli yoxdur. Burada nə var? İnkar var. İnkar var. Onun heç bir tayı bənzəri yoxdur. İkinci tərəfdə nə var? Təsdiq var. O eşidəndir, görəndir. Yəni onun eşitməsi, görməsi, yəni digər eşitmələr, görmələr kimi deyil. Allah subhanahu ve teala'nın kamilliyinə yaraşar, ucalığına yaraşar bir şəkildədir. Amma eyni zamanda biz nə edirik? Etiqad edirik ki, onun heç bir tayı bənzəri yoxdur. Artıq yani biz burada artıq Allah'ın eşitməsi, görməsi dedikdə heç bir məxluqata bənzətmiş olmuruq. Allah'ı heç bir şeyə bənzətmiş olmuruq. Çünki elə ayənin əvvəli bunu nə edir? İspat edir. Leysə kəmislihi şey. Onun heç bir tayı bənzəri yoxdur. Amma ardınca da nə deyir? Allah subhanahu wa ta'ala özü xəbər verir ki, bizə o eşidəndir, görəndir. Deməli biz deyəndə ki, Allah eşidəndir, görəndir, Allah subhanahu wa ta'ala'nın özü haqqında verdiyi xəbəri sadəcə təsdiqləmiş oluruq. Amma bəs necə eşidir, necə görür? Öz cavabımız nədir? Öz ucalığına layiq bir şəkildə, öz kamilliyinə layiq bir şəkildə. Heç bir məxluqata bənzəməz. Onun eşitməsi var, amma eşitməsi ən kamil bir şəkildədir. Öz ucalığına, cəlalına layiq bir şəkildədir. Heç bir məxluqata bənzəməz. Və görməsi də həmçinin. Görməsi var, görür, kamil bir şəkildə, öz cəlalına, ucalığına layiq bir şəkildə. Və heç bir məxluqata bənzəməz. Yəni deməli biz Allah subhanahu wa ta'ala ad və sifətlərinə təkləşdirmək deyəndə nəzər tuturuq Allahın özü haqqında verdiyi xəbərləri və həmçinin onun peyğəmbərinin sallallahu aleyhi ve sellemin Allah haqqında verdiyi xəbərləri təvil etmədən, keyfiyyət vermədən, bənzətmədən, təhrif etmədən, inkar etmədən. Yəni kamil bir şəkildə necə gəlib o cür təsdiq edirik. Keyfiyyətini bilə bilərik? Yox. Çünki onun heç bir tayı bənzəri yoxdur. İnkar edə bilərik? Yox. Niyə? Çünki deyir ki, Allah subhanahu taala açıq aydın deyir ki, o eşidəndir, görəndir. İnkar edənməzsən. Nə də başqa bir mənaya da yozanmazsan. Və sonra gəlir ki, mələklərə iman. Çünki Peyğəmbər sallallahu aleyhi ve sellem Cəbrailə deyən dedi ki, Allaha, sonra gəldi mələklərinə, ikinci olaraq mələklərinə iman. Yəni birincisi iman etməliyik ki, Allah subhanahu ve teala mələkləri xəlq edib. Yəni mələklər də digər məxluqat kimi bir məxluqdur. Allahın yaratdıqları bir varlıqlardan biridir. Və onlar nurdan yaradılıb. Yəni necə ki Sahih Müslimdə bu haqda hədis gəlir. Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki: "Xuliqatil mələikətu min nur." Mələklər nurdan yaradılıb. "Və xuliqal cənu min məricin min nar." Cinlər də saf, xalis bir oddan yaradılıb. "Və xuliqa ədəmu mimmə yusafu lakum." Və Adəm də sizə vəsf olunan şeydən yaradılıb. Yəni palçıqdan, torpaqdan yaradılıb. Artıq biz bu hədisdən bilirik ki mələklər nədir? Nurdan yaradılmış məxluqlardır. Və həmçin onların qənətləri var. Necə ki, daha öncəki dərsimizdə Fatır surəsində keçmişdi ki, yəni yeri və göyü yaradan Allah eləcə də mələkləri də 2, 3, 4 qanatlı olaraq elçilər olaraq yaratmışdı. Və həmçinin digər hədisdə də keçmişdi ki, Peyğəmbər sallallahu aleyhi ve sellem Cəbraili səmada kamil xilqətində 600 qənətli olaraq görmüşdü. Yəni bunların mələklərin nədir? Formaları var, yəni bunların qənətləri var və nurdan yaradılmış məxluqlardır. Və həmçinin mələklərin sayı çoxdur, qardaşlar. Sayları çoxdur, saylarını da ancaq Allah bilir. Kimsə deyər ki, məsələn, mələklərin neçə sayı var? Allah bilir. Sayları həddindən artıq çoxdur və saylarının neçə olduğunu ancaq Allah bilir. Necə ki, hədislərin birində gəlir ki, Beytül Məmur, hansı ki o 7-ci səmadadır, Beytül Məmura deyir, hər gün 70 min mələk girir namaz qılmaq üçün. 70 min mələk girir və bir daha oraya girmirlər. Yəni bir dəfə girirlər, namaz qılırlar, çıxırlar. Və oraya ikinci dəfə bir də girmirlər. Və necə ki Peyğəmbər sallallahu aleyhi ve sellem hədislərin birində buyurur ki, səma inləyir deyir. Onun necə də deyir inləməsin deyir. Səmada deyir elə bir qarış boş yer yoxdur ki, orada bir mələk olmasın. Alnını səcdəyə qoyub, yəni Allaha səcdə eləyən bir mələk olmasın. Səma deyir inləyir. Yəni o qədər mələklər var. Səmanın genişliyinə bax, kainatın genişliyinə bax. Yəni hələ bizə məlum olan, yəni məlum olmayan da Allah bilir.
Yəni o qədər yerlərdə hamısında Allah Subhanahu Taala yaratdığı bu mələklərdən var. Və bu da onların sayının həddən artıq çox olduğuna dəlalət edir. Və həmçinin qardaşlar, mələklərdə asilik yoxdur. Mələklər Allah Subhanahu Taala'nın yaratdığı müti, Allah'a boyun əyən, Allah'ın əmrlərini dərhal yerinə yetirən, heç bir asilik tərəddüd etməyən varlıqlardır. Hansı ki onlar yəni ancaq Allah Subhanahu Taala itayətdə, ibadətdə və əmrləri yerinə yetirməkdədirlər. Abdullah ibn Mes'ud radiyallahu anhu rivayet edir ki, deyir Peyğəmbər sallallahu aleyhi ve sellem buyurdu ki, "Yu'ta bi cehenneme yevme izin laha 70 alf zimam, ma'a kulli zimamin 70 alf malakin yajurunaha." Deyir qiyamət günü cəhənnəm gətiriləcək. Qiyamət günü cəhənnəm gətiriləcək və onun 70 min bağı olacaq. 70 min tutacağı olacaq, bağı olacaq ki, onu deyir, hər bağından da 70 min mələk tutub onu dartacaqlar. Darta gətirəcəklər. Bax, 70 min bağı və 70 min bağın hər bağından da tutan 70 min mələk. Və onların da keyfiyyətini, şəklini, formasını ancaq Allah bilir. Hansı ki, Fəcr surəsi 23-cü ayədə də bu haqda Allah Subhanahu Taala xəbər verir. Deyir ki, "Vəci'a yawma idin bi cehennem." O gün cəhənnəm gətiriləcək. Bax, cəhənnəm deyir, "Vəci'a" gətiriləcək. Və bu hədisdə də deyir ki, 70 min, yəni qulptan tutaraq 70 min bağdan mələklər onu darta gətirəcəklər. Hər bir bağda da 70 min mələk. Və bizə mələklər haqqında bəzi xəbərlər gəlib. Məsələn, onların bəzilərinin vəhi ilə, bəzilərinin yağıntılarla, bəzilərinin ölümlə, bəzilərinin bətinlərlə, bəzilərinin cənnətlə, bəzilərinin isə cəhənnəmlə müvəkkəl olduqları haqqında yəni xəbərlər gəlib dinimizdə. Və digər xəbərlər. Və onlar Allahın əmrlərinə bu işlərdə nədir? Tam tabedilər, itaətkardır, heç bir asilik etmirlər. Nə əmr olunubsa onlara o əmri yerinə yetirirlər. Və bunlardan, bu mələklərdən kitab və sünnətdə gələn bəzilərinin adları var. Cəbrail, Mikail, İsrafil və Məlik və Münker və Nəkir. Və bunlar adları varid olanlardır. Hansı ki bunların bu adlarda olan bu mələklərə iman etmək də nədir? Vacibdir. Və həmçin adları bizə gəlməyənlər də var. Adları bildirilməyənlər də var. Mücməl olaraq, məsələn, ölüm mələyi və digər əməlləri yerinə yetirən mələklər və s. var. Həm bunların adları gəlməyən. Məsələn, ölüm mələyinə bəziləri deyir, Əzrail deyir və s. Bu ad nədir? Sabit olmuyor. Sadəcə sünnədə də, Quranda da ölüm mələyi olaraq keçir. Biz etiqad edirik, iman edirik ki, ölüm mələyi var. Amma adı bizə varid olmuyor. Bax, bu mələklərlə bağlı qardaşlar, bizim üzərimizə 4 dənə məsələ düşür. 4 dənə məsələ. Bax, birincisi onların adlarıdır. Mələklərin adları, sayları, vəsifləri, bir də vəzifələri. Bax, 4 dənə adları, bəzilərinin adları varid olub. Hansıların ki adları varid olub, Cəbrail kimi, Mikail kimi, biz onlara adları ilə iman edirik ki, yəni bu adları var. Eləsi var ki, adları varid olmuyor, ümumidir. Biz də onlara ümumi olaraq iman edirik. İkinci olaraq sayları, bəzilərinin bəzi məqamlarda sayları gəlir. Məsəl üçün, bayaqki hədisdəyi kimi. Beytül Məmura deyir, gündə 70 min mələk girir, orada namaz qılır. Və bir daha oraya girir. Və biz bildik ki, məsəl üçün, gündə 70 min bura girir. Və cəhənnəmi qiyamət günü çəkəcək olan mələklər, hər qulpundan 70 min saylar var. Amma ümumi olaraq neçə mələk var, biz onun saylarını bilmirik. Üçüncü olaraq vəsfləri, formalara, necə vəsf olunur? Məsələn, hansı ki bizə vəsf olunub, onu bilirik. Məsəl üçün, ayədə gəlir ki, 2, 3, 4 qanadlı mələklər var. Bizə vəsf olunan qədərini biz təsdiq edirik. Keyfiyyətini yox. Vəsf olunur ki, mələklərin qənətləri var. Amma necədir, nəyə bənzəyir, hansı formadadır biz bilmirik. Allah bilir. Və yaxud da məsələn Cəbrailin, aleyhissələmin 600 qənətli olaraq Peyğəmbər s.ə.və görünməsi. Vəsfdir mi? Vəsfdir. Amma keyfiyyətini bilmirik. Vəsfi bu vəsfinə nə edirik? İspat edirik. Və həmçinin vəzifələr. Mələklərin bəzilərinin müəyyən vəzifələri var, bizə bildirilib. Məsələn, Cəbrail əleyhissəlam vəhi ilə müvəkkəldir. Biz bunun vəzifəsini bilirik və qabiliyyət. Amma elə o qədər mələklər var ki, onların vəzifələri var. Amma biz bilmirik hansı vəzifələrdir onlar, nə iş görürlər. Bəziləri bizə bəllidir, bəziləri isə bizə bəllidir. Və bu 4 məsələ ki var, adlar, saylar, vəsiflər və vəzifələr.
Həm ümumi, həm xüsusidir. Həm ümumi, ümumi bunların biz iman edirik ki, bu qismdə mələklər var. Bəzilərinin isə istisna olaraq adlarını biz bilirik. Və vəzifələrini müəyyən dərəcədə bizə Quran və sünnədə xəbər verilib. Və ya saylar barəsində, və ya vəzifələr barəsində. Və digər nə isə nədir? Bizə bilgi verilməyən məsələyə qarışmırıq. Nə keyfiyyət vermirik, nə də ki say və ya ad özümüzdən vermirik. Məsələn, mələk adı verirlər, məsələn, bayaq dedim ki, Əzrail. Sənə bu Quran və sünnədə sabit olub? Yox. Deməli, verə bilməzsən özündən. Və ya say. Hansısa bir 100 say, 1000 say, 5, 3 say sünnədə Quranda gəlməyibsə deyə bilməzsən. Və ya vəzifə. Quran və sünnədə mələklərin hər hansı bir vəzifəsindən xəbər verilibsə bunu təsdiq eləyirsən və vacibdir təsdiq eləmək. Amma sənə məlumat verilmirsə özündən bir şey çıxarda bilməzsən ki, bu da mələklərin yəqin ki vəzifəsi ola bilər deyə və ya da bu cür formalarda çıxara bilməzsən. Yəni nə gəlibsə Quran və sünnədə ancaq onunla biz nəyik? Cavab deyik. Qısa olaraq mələklər haqqında da imanımız budur. Daha sonra gəlir kitablara iman. Kitablara iman, yəni onların Allah tərəfindən peyğəmbərlərə, elçilərə endirilmiş olan haqq kitab olmalarını, Allahın kəlamı olmasını endirik biz etiqad edirik, iqrar edirik, təsdiq edirik. Və eyni zamanda təsdiq edirik, iman edirik ki, bunlar elçilərə endirilib, amma məxluq deyirlər. Bax, bu kitabların məxluq olmadığına, kitablardakı həmən o ayələrin, Allahın kəlamının məxluq olmadığına iman edirik. Və həmçinin kimlərə ki o endirilibsə, həmən o kitablarda onlar üçün xoşbəxtçilik olmasına iman edirik. Məsələn, insanlara və cinlərə endirilib. Quran-ı Kərim düzdür, bu ümmətə endirilib və bu ümmət üçün, yer üzərində yaşayan insanların hamısı üçün, fərqi yoxdur, Yahudi, Nəsrani və s. Hamısı üçün Quranda nə var? Əgər ona iman etsələr, əməl etsələr, bir xoşbəxtçilik var. Kim ki, həmən bu Quranda, Allahın kitabında inənə iman etsə, nəyər, onu götürsə, salamat qalar və uğur qazanır. Amma kim üz döndərərsə, artıq o zərərə və xüsrana uğrayar. Bu kitablardan deyir, bəziləri Quran-ı Kərimdə adları zikr olunub. Quran-ı Kərimdə bu kitablardan bəzilərinin adları zikr olunub, bəziləri isə adları zikr olunmayıb. Məsələn, Quranda adları zikr olunanlardan Tövrat, İncil, Zabur. Kitab olaraq üçü. Və sonra gəlir ki, Suhufi İbrahim və Musa. Musanın və İbrahimin aleyhissəlam səhifələri. İbrahim aleyhissəlamın, Musa aleyhissəlamın səhifələri haqqında iki yerdə Quran-ı Kərimdə xəbər gəlib. Birinci Nəcm surəsi, bir də Ələ surəsində. Və Zaburun, Davud aleyhissəlamə verilən Zabur haqqında da Quranda iki yerdə xəbər gəlib. Onlar da Nisa və İsra surələrində. Necə ki, Allah Azza və Cəllə Nisa surəsi 163-cü ayədə buyurur ki, "Və ətəynə Davudə Zabura." Və biz Davuda deyir Zaburu verdik. Tövrat və İncil haqqında daha çox gəlib. İncil ilə Tövratın arasında da ən çox zikr olunan Tövratdır. Musa aleyhissalam həmçinin haqqında Quranda onun kimi başqa bir peyğəmbər zikr olunmayıb. Yəni, Quran-ı Kərimdə ən çox zikr olunan peyğəmbər Musa aleyhissalamdır. Eləcə də kitabların içərisində ən çox zikr olunan Musa aleyhissalama endirilən Tövrat haqqındadır. Bu ikisi haqqında Quran-ı Kərimdə çoxlu ayətlər var. Və həmçinin Tövratın Quran-ı Kərimdə adları, bəzi adları zikr olunub. Onlardan birincisi Tövrat, ikincisi Əl-Kitəb, üçüncüsü Əl-Furqan, dördüncüsü Əd-Diyə, nur, işıq mənasında, beşincisi isə Əd-Zikr olaraq, yəni Tövratın adları Quran-ı Kərimdə keçib. Endirilən kitabların içərisində Quranın digər kitablardan fərqidir, Quranın möcüzə olmasıdır. Və həmçinin Allahın Quranı hifz edəcəyinə, Quranı hifz edəcəyini öz üzərinə götürməsi və Quranın təhriflərdən salamat olmasıdır. Və həmçinin Quran hissə-hissə endirilib. Bu, Quran-ı Kərimin digər kitablardan fərqidir. İmam Suyuti Rahimullah buyurur ki, dünya səmasına birbaşa ensə də Qədir gecəsində bütöv halda enib, dünya səmasından Peyğəmbər s.ə.v. isə hissə-hissə endirilib. Hissə isə Peyğəmbər sallallahu aleyhi ve səlləmə peyğəmbərliyi dövründə endirilib. Dünya səmasına isə birbaşa kamil şəkildə endirilib. Və bu da yəni Quran-ı Kərimin digər səmavi kitablardan, Allahın endirdiyi digər kitablardan fərqidir.
Sonra gəlir kitablardan sonra, yəni bu kitablara biz ne eləməliyik qardaşlar? İman etməliyik ki, Allah subhanahu wa ta'ala'nın endirdiyi kitablar var. Bəzilərinin adları bizə bəllidir, bəzilərinin isə adları bizə bəlli deyil. Bəlli olanlar Qur'an-ı Kerim, Tövrat, İncil, Zabur. Bir də İbrahim Aleyhisselam və Musa Aleyhisselamın səhifələri. Əlavə olaraq Musa Aleyhisselamın da səhifələri. Bunlardan əlavəsinin adını bilmirik. Amma iman edirik ki, var. Allah subhanahu wa ta'ala indirib. Biz adını bilməsək. Amma bu adlara nədir? İman etmək vacibdir. Eləcə də adlarını bilmədiyimiz digər kitabları da Allah subhanahu wa ta'alanın indirdiyinə iman etməyimiz vacibdir. Və bu kəlam nədir? Bu kəlamlar məxluq deyil. Allahın kəlamıdır. Sonra gəlir peyğəmbərlərə iman. Rusullar, yəni elçilər. Elçilər, indi peyğəmbərlərlə elçilərin fərqi də inşallah qeyd olunacaq. Və biz təsdiq edirik ki, həqiqətən Allah subhanahu wa ta'ala bəşərin içərisindən, yəni insanların içərisindən elçilər və peyğəmbərlər seçmişdi. Və hansı ki onlar insanları haqqa yönəldirdilər, onları zülmətlərdən nura çıxardırdılar. Necə ki Allah subhanahu wa ta'ala Həc surəsi 75-ci ayəsində xəbər verir ki, Allahu yastafi minəl mələikəti rusulən və minən nəs. Allah mələklərdən və insanlardan elçilər seçir. Cinlərə gəldikdə isə qardaşlar, cinlər üçün Allah subhanə və tealə xüsusi olaraq onların özlərindən elçilər göndərməyib. Cinlərə gəldikdə onlardan nə var? Ən-nudur var. Yəni xəbərdar edənlər, xəbərdar edənlər, çəkindirənlər. Necə ki, Allah subhanə və teala Əhqaf surəsində bu haqda xəbər verir, buyurur ki, وَإِذْ صَرَفْنَا إِلَيْكَ نَفَرًا مِنَ الْجِنِّ يَسْتَمِعُونَ الْقُرْآنَ فَلَمَّا حَدَرُهُ قَالُوا أَنْصِتُوا فَلَمَّا قُضِيَ وَلَّوْا إِلَىٰ قَوْمِهِمْ مُنْذِرِينَ قَالُوا يَا قَوْمَنَا إِنَّا سَمِعْنَا كِتَابًا أُنْزِلَ مِنْ بَعْدِ مُوسَى مُصَدِّقًا لِمَا بَيْنَ يَدَيْهِ يَهْدِي إِلَى الْحَقِّ وَإِلَى طَرِيقٍ مُسْتَقِيمٍ يَا قَوْمَنَا أَجِيبُوا دَاعِيَ اللَّهِ وَآمِنُوا بِهِ يَغْفِرْ لَكُمْ مِنْ ذُنُوبِكُمْ وَيُجِرْكُمْ مِنْ عَذَابٍ أَلِيمٍ وَمَنْ لَمْ يُجِبْ دَاعِيَ اللَّهِ فَلَيْسَ بِمُعْجِزٍ فِي الْأَرْضِ وَلَيْسَ لَهُ مِنْ دُونِهِ أَوْلِيَاءُ أُولَئِكَ فِي ضَلَالٍ مُبِينٍ Bir zaman bir dəstə cini Qur'anı dinləmək üçün sənin yanına yolladıq. Onlar onu dinləməyə gəldikdə bir-birinə susun, qulaq asaq dedilər. Qur'an oxunub qurtardıqdan sonra isə xəbərdar etmək məqsədi ilə öz tayfalarının yanına qayıtdılar. Bax, xəbərdar etmək. Yəni, elçi yoxdur onlardan, amma xəbərdar edənlər var. Yəni, ən-nudur deyəndə bunlar nəzər tutur. Yəni, onlar gəlirlər Peyğəmbər s.ə.v. yana, Qur'anı dinləyirlər, Qur'anın xəbərini alırlar və gedirlər öz qövmlərini inlər, xəbərdar edirlər. Və cinlərin içərisindən xəbərdar edənlər var. Onlar dedilər, ey qövmümüz, artıq getdilər qövmlərini inlər, xəbərdar edirlər. Bax, ey qövmümüz, biz həqiqətən də Musadan sonra nazil edilmiş özündən əvvəlkiləri təsdiqləyən, haqqa və düz yola yönəldən bir kitab dinlədik. Ey qövmümüz, Allahın dəvətçisini qəbul edin, yəni Muhammed sallallahu aleyhi ve sellemi qəbul edin və ona iman gətirin ki, Allah sizin günahlarınızı bağışlasın və sizi ağırlı-acılı əzabdan qurtarsın. Allahın dəvətçisini qəbul etməyən kimsə yer üzündə Allahdan yaxa qurtara bilməz və ondan başqa onun himayəçi dostları da olmaz. Onlar aşkar azğınlıq içindədirlər. Əhqaf surəsi 29-32-ci ayələr. Bax, burada artıq açıq aydın bizə bəlli olur ki, cinlər üçün içərlərindən seçilmiş olan həmən o xəbərdar edənlər var və həmçinin cinlər də Quran-ı Kərimin əmrləri, qadağaları, bütün bu tövhidin mükəlləfiyyətləri ilə mükəlləfdirlər. İnsanlar nə ilə mükəlləfdirsə, Allahı təkləşdirmək, ona şərik qoşmamaq, ibadət etmək, cinlər də onlarla mükəlləfdir. Sadəcə cinlərə özlərindən elçi göndərilməyib, peyğəmbər göndərilməyib. Onlardan içərisindən amma nə var? Xəbərdar edənlər var. Onlar da ən-nudur gedir. Bu ayədə keçdiyi kimi. Həmçinin onlara kitab da endirilməyib. Onların özləri üçün xüsusi kitab endirilməyib. Və o burada deyir, fikir verdinizsə, iki kitab qeyd olunur. Deyir ki, Musa aleyhisselamə və Muhammed sallallahu aleyhi ve selləmə endirilən kitabdan bəhs olunur və İncildən İncil qeyd olunmurdur burada. İbn Kəsir rahimehullah bu haqda bu ayələrin təfsirində buyurur ki, İsa aleyhisselam haqqında burada keçmir, çünki deyir, İncildə endirilənlər adətən əksəriyyət baxımından moizələr və qəlbi yumuşaldan ayələrdir.
Və çox olaraq tərkibində belə haramlaşdıran, halallaşdıran bu cür şeylər şəriətin, yəni ki, əhkamları çox deyilib. Sanki deyir, İncil elə Tövratın tamamlanması kimidir. İncil Tövratın tamamlanması kimidir. Ona görə də burada deyir ki, Unzilə min ba'di Musa, Musadan sonra indirilən kitabı dinlədik. Yəni, söhbət burada Quran-ı Kerimdən gedir. İncili qeyd eləmir, İncili qeyd olunmamasının səbəbi də İbn-i Kəsir Rahimullah buyurur ki, budur. Rəsullar, yəni elçilər, özlərinə endirilən risaləti təbliğ etməklə məşğuldurlar. Özlərinə endirilən şəriəti təbliğ etməklə məşğuldurlar. Necə ki, Allah Subhanahu wa Taala Hədis Suresi 25-ci ayədə buyurur ki, لَقَدْ أَرْسَلْنَا رُسُلَنَا بِالْبَيِّنَاتِ وَأَنْزَلْنَا مَعَهُمُ الْكِتَابَ وَالْمِيزَانِ Biz elçilərimizi aydın dəlillərlə göndərdik və onlarla birlikdə kitab və tərəzi nazil etdik. Peyğəmbərlərə isə, bax, gəldi elçilər və nəbilər, yəni elçilər və peyğəmbərlər. Peyğəmbərlər isə özlərindən öncə göndərilmiş şəriəti təbliğ etməklə mükəlləfdirlər. Və necə ki Allah Subhanahu wa Taala Maide surəsi 44-cü ayədə də bu haqda xəbər verir ki: "İnna anzalna at-taurata fiha hudan wa nur yahkumu biha an-nabiyyuna alladhina aslamu lil-ladhina hadu war-rabbaniyyuna wal-ahbaru bima istuhfizu min kitabillah." Şübhəsiz ki biz içində hidayət və nur olan Tövratı nazil etdik. Özlərini Allah'a təslim edən peyğəmbərlər bununla yahudilər arasında hökm edərdilər. Din xadimləri və elm adamları isə Allahın kitabından qorunub saxlanılanlarla hökm verərdilər. Maidə 44-cü ayə. Şeyx buyurur ki, artıq bu elçilər və peyğəmbərlər də öz üzərlərinə düşən həmən bu təbliğ vəzifəsini yerinə yetiriblər, özlərinə endirilən həmən o şəriəti kamil bir şəkildə təbliğ ediblər. Necə ki, Allah Azza və Cəllə başqa ayədə də buyurur ki, فَهَلْ عَلَى الرَّسُولِ إِلَّا الْبَلَاغُ الْمُب۪ينَ Məgər elçiyə düşən ancaq açıq aydın dəvət etmək deyilmi? Təbliğ etmək deyilmi? Yəni özünə endiriləni təbliğ etməkdir. Və elçilərlə peyğəmbərlərin fərqinə gəldikdə isə elçilər özlərinə xüsusi şəriət endirilən və onu təbliğ etməklə mükəlləf olanlardır. Yəni elçi dedikdə deməli ona məxsus bir kitab var. Ona məxsus bir kitab endirilib, o kitabda olan şəriəti təbliğ etməklə mükəlləfdir. Və deməli hər elçi eyni zamanda nəbidir. Amma hər nəbi deməli elçi deyil. Peyğəmbərlər isə, yəni nəbi dedikdə isə nəzərdə tutulur? Özündən öncəki şəriəti təbliğ etməsi üçün mükəlləf edilir. Ona da vəhiy edilir. Amma ona yeni kitab verilmiş. Ona görə bax, peyğəmbərlərin sayı çoxdur. Amma elçilərin sayı nədir? Azdır. Və ümumən insanlığı götürdükdə, insanların içərisindən ən fəzilətləri peyğəmbərlərdir. İnsanların içərisindən ən fəzilətləri peyğəmbərlərdir. Peyğəmbərlərin içərisindən ən fəzilətləri elçilərdir. Elçilərin, yəni rəsullar, elçilər. Elçilərin içərisindən ən fəzilətləri ulul azm elçilərdir, rəsullardır. Onlar da kimdir? Nuh, İbrahim, Musa, İsa, Muhammed sallallahu aleyhi ve sellem. 5 peyğəmbər. Bu 5 rəsul. Bu 5 rəsul digər rəsulların da içərisində ən üstünüdür. Bu 5 elçilərin də içərisində ən fəzilətlisi Muhammed sallallahu aleyhi ve sellemdir. Deməli, belə qısaca olaraq biz peyğəmbərlərlə elçilərin fərqini bilmiş olduq. Deməli, hər elçi peyğəmbərdir, amma hər peyğəmbər elçi deyil. Elçilər peyğəmbərlərdən üstündür. Niyə? Ona çünki xüsusi kitab və şəriət verilib. Peyğəmbərlər isə həmən o elçilərdən sonra gəlib o elçilərin yəni risalətini, şəriətini təbliğ etməklə, onu insanlara çatdırmaqla, yaymaqla mükəlləfdirlər. Və necə ki Allah Azza və Cəllə Quran-ı Kərimdə buyurur ki, وَسِيقَ الَّذِينَ كَفَرُوا إِلَى جَهَنَّمَ زُمَرًا حَتَّى إِذَا جَاءُوهَا فُتِحَتْ أَبْوَابُهَا وَقَالَ لَهُمْ خَزَنَتُهَا أَلَمْ يَأْتِكُمْ رُسُلٌ مِنْكُمْ يَتْلُونَ عَلَيْكُمْ آيَاتِ رَبِّكُمْ وَيُنْذِرُونَكُمْ لِقَاءَ يَوْمِكُمْ هَذَا قَالُوا بَلَى وَلَكِنْ حَقَّتْ كَلِمَةُ الْعَذَابِ عَلَى الْكَافِرِينَ Kafirlər dəstə-dəstə cəhənnəmə sürüklənəcəklər. Nəhayət ora çatdıqda onun qapıları açılacaq və onun gözətçiləri onlara deyəcəklər. Məgər öz içərinizdən Rəbbinizin ayələrini sizə oxuyan və sizi bu gününüzə qovuşacağınızla xəbərdar edən elçilər gəlməmişdi? Onlar, bəli, gəlmişdi deyəcəklər. Lakin əzab sözü kafirlər barəsində gerçəkləşdi. Bu da Zümer surəsi 71-ci ayə. Və burada da
Yəni elçilərin gəlməsindən, Allah Subhanahu ve Taala'nın insanlara elçiləri göndərməsindən xəbər verir. İmam Əz-Zuhri gözəl bir kəlmə buyurur. Deyir ki, "Min Allahi Azzə və Cəllə ər-risalə." Risaləti göndərmək, peyğəmbərliyi, şəriəti göndərmək Allahdandır. "Və alə-r-rasuli sallallahu əleyhi və səlləm bələğ." Və elçiyə də düşən, rasula da düşən bunu təbliğ etməkdir sallallahu əleyhi və səlləm. "Və aleynə təslim." Bizimizə özümüzə düşən nədir? Təslimiyyət göstərməkdir. Buna təslim olmaqdır. İmam Buxari rahimehullah öz səhih əsərində Tövhid kitabında səhih əsəri kitablardan ibarətdir. Kitablarda cəm eləyib Buxari rahimehullah onu və kitablardan da birinin adı Tövhid kitabıdır. Və orada deyir İmam Buxari rahimehullah bir bab açır. Allah azza və cəllənin bu ayəsini oraya qoyur. "Ya eyyuhar rasul belliğ ma unzila ileyke min rabbik ve in lam taf'al fema ballagta risalatah." Maide suresi 67. ayet. Ey elçi, Rabbinden sana nazil edileni təbliğ et. Əgər bunu etməsən, onun risalətini yerinə yetirmiş olmazsan. Və bu ayənin də yəni ki, mənasından alimlər deyirlər ki, və burada Allah Subhanahu Taala buyurur ki, öz rəsuluna, "Ey elçi, Rəbbindən sənə endiriləni təbliğ et, insanlara çatdır." Əgər məsələn peyğəmbər sallallahu əleyhi və səlləm yəni hər hansı bir risalətdən nəyisə bir şey çatdırmasaydı Allah Subhanahu Taala'nın əmrinə müxalif çıxmış olardı. Haşa, bu da biz bilirik ki, iman edirik ki və şəriət də tamamlanıb və peyğəmbər sallallahu əleyhi və səlləm tam kamil şəkildə Allah Subhanahu Taala'nın endirdiyini bizə çatdırıb. Necə ki ayələrin birində də buyurur ki, "Əl-yevmu əkməltu lekum dinakum." Bugün sizin dininizi tamamladım. Tamam olmaq nə deməkdir? Yəni Allah Subhanahu Taala öz elçisinə bu kamil dini göndərib və o rəsul da, o elçi də o kamil dini bizə artıq çatdırıb. Və ona görə də bax bu dində sonradan çıxardılan bidətlərin təhlükəsi bax burada özünü göstərir. Yəni nə qədər əzəmətli olması. Əgər sən bir İmam Malik rahimehullah nə buyurur? Deyir ki, əgər deyir kimsə bu dində yenilik çıxarar və ona gözəl bidət adını qoyarsa, Muhammed sallallahu aleyhi ve sellemidir risaləti çatdırmaqda xəyanət etdiyini iddia etmiş olar. Bax, sən bir dində Peyğəmbər sallallahu aleyhi ve sellem bizə öyrətmədiyi, bizə çatdırmadığı bir şey ortaya çıxarırsan və buna gözəl adı qoyursan ki, bu gözəldir, dinimizdəndir. Nə deməkdir bu? Yəni bizim dinimizdən imiş, Peyğəmbər sallallahu aleyhi ve sellem bunu əslində çatdırmayıb. Çünki burada ayədə deyir ki, "Ya eyyuhar rasul, belliğ mə unzilə iləykə min rabbik." Ey elçi, ey Peyğəmbər, sənə Rəbbindən endiriləni insanlara təbliğ elə. Və digər ayədə də Allah Subhanahu Taala buyurur ki, "Əl-yevmə əkməltu lekum dinakum." Mən sizin dininizi tamamladım, kamilləşdirdim. Yəni ki Allah Subhanahu Taala göndərdiyi həmən o risaləti, həmən o təbliğatı peyğəmbər sallallahu əleyhi və səlləm bizə çatdırıb. Və ona görə bugün sənin bir yeni bidət çıxarıb bunu dindən iddia etməyin təhlükəlidir. Buna görə təhlükəlidir ki, sən ya peyğəmbər sallallahu əleyhi və səlləmi bu şəriəti kamil bilməməkdə ittiham etmiş olursan, yəni bu dinimizdən imiş, Peyğəmbər sallallahu əleyhi və səlləm ya bunu bilmirdi və yaxud da bilirdi, çatdırmayıb. İkisi də problemdir. Bilmirdi desən, Allahın rəsulunu cəhalətdə, bilməməzlikdə ittiham etmiş olarsan. Və yaxud da ki, bilirdi desən, amma çatdırmayıb desən, Allah subhanahu təalanın risalətinə xəyanət etdiyini iddia etmiş olursan, amma bu da küfürdür. Ona görə bidətlərin yəni dərinliyinə gedəndə mənası, yəni nədir? Bax, belə təhlükəli yerlərə gəlib çıxır. Ona görə İmam Malik rahimehullah görə fikrindəndir ki, İmam Malikin gör fikrinin dərinliyinə baxın, deyir ki, kim bu dində bir bidət çıxarar və ona gözəl bidət deyərsə, Muhammed sallallahu aleyhi ve sellemi deyir, risalətə xəyanətdə ittiham etmiş olar. Ona görə də daha bir baxmırsan, bidətin buna birisi yaxşı bidət deyir, birisi gözəl bidət deyir, bidətül həsənə deyir, hamısı nədir? Azğınlıqdır. Və həmçinin qardaşlar, bu elçilər ki var, Allah Subhanahu Taala'nın seçib göndərdiyi elçilər, bu elçilərdən bəzilərini Allah Subhanahu Taala Quran-ı Kerimdə bizlərə xəbər verib, onların barəsində bizlərə xəbər verib. Necə ki Allah Subhanahu Taala ayələrinin birində buyurur ki: "Və rusulən qad qasasnahum aleykə min qablu və rusulən ləm naqsushum aleyk." Bu elçilərdən eləsi vardır ki, biz daha öncə bunlar haqqında sənə xəbər vermişik və eləsi də var ki, biz onun haqqında sənə xəbər verməmişik. Və bu haqda başqa ayədə də Allah Subhanahu Taala eynən buna yaxın mənada buyurur. Bu da Qafir surəsi 78-ci ayədir. Allah Subhanahu Taala buyurur ki: "Biz səndən əvvəl də elçilər göndərmişdik. Onlardan bəziləri haqqında sənə danışmışıq, bəziləri haqqında isə danışmamışıq. Yəni sənə xəbər verməmişik." Hansı ki Quran-ı Kərimdə xəbər verilib, onların adları zikr olunub,
onların 25'dir sayı. Kur'an-ı Kerimdə xəbər verilən peyğəmbərlərin sayı 25'dir, qardaşlar. Həmən o 25'dən 18'ini Allah Subhanahu ve Teala En'am surəsi 83-86-cı ayələrdə bizlərə xəbər verir. Uca Allah buyurur ki: "Və tilkə hüccətuna ətaynaha İbrahimə alə qavmihi nərfa'u dərəcətin men nəşə. İnnə rabbəkə hakimun alim. Və vəhəbnə lehu İshaqə və Yaqub" Kullan hedeyna ve Nuhan hedeyna min qabl ve min zurriyetihi Davud ve Süleyman ve Eyyub ve Yusuf ve Musa ve Harun ve kedalike nezzil muhsinin ve Zekeriya ve Yahya ve İsa ve İlyas kullun minas salihin ve İsmaila ve Yes'a ve Yunus ve Luta ve kullan faddalna alel alamin. En'am suresi 83-86 ayeler. Uca Allah buyurur ki, bunlar öz qövmünə qarşı İbrahimə verdiyimiz dəlillərimizdir. Biz istədiyimiz kəsi dərəcə-dərəcə ucaldarıq. Şübhəsiz ki, Rəbbin hikmət sahibidir, hər şeyi biləndir. Biz ona İshaqı və Yaqubu bəxş etdik, hər ikisini doğru yola yönətdik. Bundan əvvəl Nuhu da doğru yola yönətmişdik. Onun nəslindən olan Davudu, Süleymanı, Eyyubu, Yusufu, Musanı və Harunu da biz yaxşı əməl sahiblərini belə mükafatlandırırıq. Zəkəriyanı, Yahyanı, İsanı və İlyası da. Hamısı əməli salihlərdən idilər. İsmaili, Əliyəsəni, Yunusu və Lutu da. Hamısını aləmlərdən üstün etdik. Və burada 18 dənə peyğəmbər və elçinin adını Allah Subhanahu wa Taala qeyd eləyir. Və ondan sonra geriyə qalır 7 dənəsi. 18 buradan 7 dənəsi də digər ayələrdə keçir. Onlar da Adəm aleyhisselam, İdris, Hud, Salih, Şuayb, Zulkifl və Muhammed. Allahın salavatı və salamı onların hamısının üzərinə olsun. Bizim də üzərimizə düşən vacib odur ki, yəni Allah Subhanahu wa Taala'nın xəbər verdiyi, və istər bu peyğəmbərlər olsun, istər kitablar olsun, istər mələklər olsun, bunların hamısına iman edirik. Bunların da başında nədir? Ən birinci gələn Allah Subhanahu wa Taala'nın özünə iman etmək. Allaha iman etmək də dediyindən zərt olur, qardaşlar, onun vahdəniyyətinə, təkliyinə. Yaxşı, hansı şeydə təkliyinə? Rububiyyətinə, uluhiyyətinə və ad və sifətlərinə. Yəni o rububiyyət deyəndə onun Rəbbimizin feilləri, onun yaratması, idarəsi və s. ruziləndirməsi və uluhiyyət deyəndə qulların feilləri nəzərdə tutulur, qulların ibadətləri, duası, yardım istəməsi və s. hamısında Allah Subhanahu Taala təkləşdiririk və həmçinin ad və sifətlərə dedikdə Allah Subhanahu Wa Taala'nın özü haqqında və həmçinin Allahın peyğəmbərinin Allah haqqında verdiyi xəbərləri heç bir keyfiyyət vermədən, təmsil etmədən, bənzətmədən, inkar etmədən, təhrif və təvil etmədən necə var o cür qəbul edirik və iman edirik ki, Allah Subhanahu Wa Taala'nın ad və sifətləri öz kamalına və cəlalına, ucalığına layiq bir şəkildədir. Bizim də üzərimizə düşən yəni bunları təsdiq etməkdir. Və inşallah Allahın izni ilə bu günlük bununla kifayətlənirik. Uca Allahdan dilərəm ki, bizləri eşidib faydalanardan etsin. Allah Subhanahu ve Teala bizləri özünün sevib və razı qaldığı bütün xeyir əməllərə müvəffəq etsin. Və subhanəkə Allahumma və bihamdik və əşhədu an la ilaha illa ənt, əstəğfiruka və atubu ilayk.